alış-veriş edənə bu kampaniyada məktəb lavazimatı hədiyyə edirlər. Biz də sevə-sevə bu kampaniyaya qoşulduq. İstərdik ki, bu kampaniyadan gələn bayramlarda tez-tez keçirilsin, yenildə, oğlu şənliklərində bizim balacalar da çevrilsinlər. Məktəbə hazırsan kampaniyasından çox məmnunum. Kampaniyayla rastlaşdım, alış-veriş etdim və onun əvəzindən mənə hədiyyələri verir, təqdim olundu. Belə bir kampaniya keçirilmək bir acasını böyük təşəkkür edirəm.